İşgəncə faktlarından bağlı vəziyyət necədir? Çünki son zamanlar ümumiyyətlə həbsxana həyatında işgəncənin yəni olduğunu bir çox hüquq müdafiəçiləri, məhbuslar etiraf ediblər. Siz də necə idi? Nə gördünüz? İşgəncə varmı? Ümumiyyətlə insanın təhqiri varmı? İnsanlar zorla nəyəsə məcbur edilməsi varmı? Bəli, indiki Azərbaycanda olan cəza çəkmə müəssisələrində heç kimə bildirmədən gizli saxlanılan formada çox pis işgəncə verirlər məhbuslara. Hətta mən 16 saylı cəza çəkmə müəssisəsində iki məhbusu gözlərimlə gördüm ki, yıxıb yerə onun əlini qolunu bağladılar. Dubinki ilə o qədər vurdular ki, o iki məhbusun ürəyi getdi. Özündən getdi. Sonra onun üzərinə su atıb ayıldıb, yenə həmin formada döydülər və yenə ürəklər getdi. Bu formada cəza çəkmə müəssisələrində işgəncə verilir və biz Kürdəxana təcridxanasından cəza çəkmə müəssisələrinə köçürüləndən sonra müəyyən qədər çölə çıxardırdıq, ictimailəşdirirdik. Buna görə müəyyən qədər səngimə getmişdi, amma bizim gözümüzdən də gizlin eyni hallar təkrarlanırdı. Hadisəni də qeyd edim, 16 saylı cəza çəkmə müəssisəsindən. Orada cəza çəkmə müəssisəsinə göndərilən məhbuslar ilk baxışdan rəhbərliyin belə deyə, qəbulunda olurlar. Rəhbərliyin qəbulunda olanda döyülməmiş oradan keçmirlər. Bu da nəyə hesablanıb? Yəni, dustaqlar gələcəkdə, dustaqlara belə bir söz var ki, yəni, strimit eləməsinlər, güya bir vor olmalı, oğru qanunlarına onu qurmasınlar, onu orada yaratmasınlar deyə məhbusların gözünü almaq üçün cəza çəkmə müəssisəsində ilk gələn gün döyülməyib içəri girən məhbus çox az tapılar.